Salam Response kanalının izləyiciləri, yeni gündən yeni video ilə başlayırıq. Marketimizi açırıq. Bugün təzə şeylər almaq uğruna çalışacağım. Təzə şeylər gələcək marketə. Bunun üçün əlimdən gələni eləyəcəm. Yeni işığım bilmirəm bəlli olur, olmur. Onun üçün də xeyirli olsun. Qeydinizi qəbul eləyirəm. İlk müştərimiz, ikinci müştərimiz daxil oldu. Kassa açaq. Burada nə göstərir? Burada nəsə göstərir, başa düşmədim. Yəqin bugda qalıb, ona görə belə yazmışdı. 1 dollar 52 sent geri qaytarmalıyıq. Təşəkkür edirəm dayı. Bizi seçib alış-veriş etdiyiniz üçün. Dünən bu yerdə qalmışdıq, ona görə oyunumuz bu yerdən davam edir. Bu da çox gözəldir. Bax. Məhsullarımız çox az qalıb, büdcəmiz də az qalıb. Məncə yeni bir şeylər sifariş verməyin tam zamanıdır. Yoxsa Oftoboydan sifariş verək bizə ucuz düşsün. Nə fikirləşirsiniz? Daha çox gəlir əldə edə bilərik. Bilmirəm, dəqiq qərarım deyil. Mən kassamı bağlayayım. Pul azdır, həqiqətən pulla bağlı sıxıntılar çəkirəm. Pulla bağlı olan bu məsələyə görə o toptancıya gedirəm. Görək başımıza nə iş gəlir. 16 səviyyə market səviyyəmiz var, oyun səviyyəmiz var. 500 dolların üstündəyik. İnanıram ki, bu oyunu ən yaxşısından ən yaxşı şəkildə elə oynayıb yekunlaşdıracağıq. Bundan sonra yeni bir oyun hazırdır, o gələcək. Yeni bir oyun seriyasına başlayacağım. O oyunun adını açıqlamıram. Ona görə də abunə olun. İzləyin bizi, davamı gələcək. Mütləq. Təşəkkür edirəm. Amma yer gəlmişkən çox yaxşı irəliləyirik, fikirləşirəm. Səhər olsun, xeyir olsun. Atalar misalı var. İnşallah səhər olsun, bütün rəflərimi dolduracağım. Bütün rəflərim full olacaq. Satış eləyəcəm, pulu çoxaldacağım. Və yeni lisenziya, yeni məhsul alacağım. Onun üçün də bir dənə mənə soyuducu lazımdır. Həll eləyərəm, yoluna qoyuram. Son müştərimiz də artıq kassamızı tərk etməyə çalışır. Kasiyerimiz Kasiyerimizə diqqət edin bir də. Yağ tapa bilmədi. Keyfdən işləyir. Əlavə pul istəyir ki, onun üçün biz onun sürətli işləməsi üçün pul ödəyək. O da bizdə hardadır? Hərəsindən 2 ədəd sifariş verim hələ ki. Bir ədəd. Bir ədəd. Bir ədəd. Sifarişlərimizi təsdiqləyək, gəlsin sifarişlərimiz. Ambardarımız da yerləşdirsin məhsulları. Oyunu da açaq. Qaça-qaça gedək. Topdan məhsullar alaq. 120 dollardan nə düşər, nə gedər. Məncə ən yaxşı seçim elədik. Ən yaxşısı bu olduğunu fikirləşirəm. Burada ən bahalı məhsullardan sifariş verək bizə.
Nasib otursun. Ev bir neçədə də ala bilmirik, amma alsaydıq çox yaxşı olardı. Bunun üçün də maşın olsaydı, maşının arxa hissəsinə yerləşdirərdik. Bizim amma bir şey deyim. Nəyimizsə var. Nəyimizsə var deyəndə. Bax, kasamız var. Bunun vasitəsilə bilmirəm ala bilərik ya yox. Gedib baxarıq. Baxaq. Çox təəssüf. Ala bilmirik. Kasanı yaxşıdıraq. Bu cür şəkildə davam edək. Neyi eləyə bilərik? Kasiyerimiz bilmirəm çatdıra, ambardarımız daha doğrusu çatdıra biləcək ya yox. Oğru gəlməz ki, yəqin ki yox. Biz əlimizdən gəldiyimiz qədər toptancıdan sifarişlərimizi gətirək marketimizə. Görəsən qıraqdan necə görünürəm, qaçmaq, karakterin qaçışı necə görsənir. Nə şikayətiniz vardı xanım? Kimin şikayəti vardı burada? Çatdıra bilmir. Biraz sürətləndirirəm. Tüm kasalar dolu. Gəlin, mən açdım kasanı. Sivil datam. Bu müştərilərin marketi batırmaqdan, zibilləməkdən başqa işləri yoxdur. Bir də alış-verişləri var. O da çox yaxşıdır. Aycan. Sən marketdə qardaşım məhsul qoymusan, hər seçdən almısan. Maşallah, sənə kimi müştəriləri çox görmək istəyirəm. 70 dollar bu rekord göstəricidir bizim üçün. Qəşəng. Onu tapa bilmədim. Müştərilərin şikayətləri var. 6 sent, 6 dollar. Sizin də alış-verişiniz çox qəşəngdir. Çox bəyəndim. 33 dollar mən sizə geri pul iade eləməliyəm. 33 dollar 26 sent. Təşəkkürlər, onu bula bilmədiniz. Çox təəssüf eləyirəm. Kassirimiz, ambardarımız biraz səhlənkardır. Şikayətləriniz üçün də ayrıca təşəkkür edirəm. Hər şey nəzərimdədir. Zeytinyağı bula bilmədiniz. Biraz pulumuz artıq olaydı kaş. Bu kasanı bağlayaq. İşığı tez yandıraq. İşığımız yandı. Təlaş eləməyin, mən buradayam. Hər şeyin nəzarəti özüm aldım. Qısa bir zamanda istəklərinizi yerinə yetirəcəm. Çox təəssüf, sifarişi çatdıramadım. Saat 9 oldu. Təmizlik elətdiyimiz üçün bizim oyun planımızı təsir edir. Bu yaxşı göstəricidir. Burada olmamağına baxma, amma bu gün görəsən uğru gəldi. Bilmirəm. Zeytun yağı gedim alım. Çox şey çatmır. 1300 dollar demək olar ki varımızdır. Biz yeni lisenziya, yeni məhsul lisenziyası sifariş verə bilərik. Və verdiyimiz bu məhsul lisenziyasına görə də yeni məhsullar əldə edirik. Həmin lisenziyanı aldığımıza görə. O məhsulların satışına görə də çox pul əldə eləyəcəyik və həmçinin də müştərilərimiz də çox olacaq. Günümüz artıq yekunlaşır. Son 3 müştərimiz qaldı. Növbəti günü səbirsizlikdən gözləyirəm.
Niyə gözləyim ki vəbşə? Niyə gözləyim ümumiyyətcə gedim yeni lisenziya sifariş verim. Bəli. Yönetim lisenziya $550 olsun. Aldım. Bir ədəd də faturalar, kommunallar yığılıb üstə. Bunlar da ödəyə çıxsın, geçsin. Biz mobilyadan bir ədəd dondurucu alaq. 2 gözdə. $375. Bəlkə almayaq. Bilmirəm, sabahı gözləyək, günü yekunlaşdıraq. 9 dənə məhsulumuz tapılmadı, bahalı məhsulumuz 4 ədəd oldu. Buna baxmayaraq hələ də ayaqdayıq. Ayaq üstündəyik. Yeni məhsullarımızdan sifariş verək, gedək. Məhsullar: portakal suyu, meyvə şirəsi, qazlı içəcək, dolab. Hamısı dolabdır. Hər şeydən bir ədəd sifariş verməliyik onsuz. $508 oldu. Məncə ambarlarımız bunları yerləşdirə bilməyəcək. Çünki bilmir axı həm kassaların etiketləri olmalıdır ki, yerləşdirsin. Bunu yerləşdirə bildik bura. Bu bəyəm dondurucuya getmir. Bir dəqiqə bilgisayardan baxaq. Buzdolabı, raf. Buzdolabı lazımdır bizə. Bizim bir balecə buzdolabımız var. Hərəsindən bir ədəd almış onsuz. Bunları yerləşdirək buzdolabına. Aldım qutuhana. Götürdü atdınla. Ay səni. Etiket qaldır. Yenidən. Niyə yerləşmir? Kasada aynı ürün yox. Kasada ayrı ürün olmasını istəmirəm ki onsuz. Bunları yerləşdirək hələ ki yerinə. Gəl bura. Bütün etiketləri çıxardaq buradan. İndi yenidən yoxlayaq. Hələ ki buraya yerləşdirək. Yerləşdirə də bilmirəm. Düşdük çıxmaz bir işin içinə. Kaş onun qutusunu atmazdıq. Bundan da çox qaldı. Sprite. Cola Sprite. Birbaşa kolanın uzadı deyil. Onun lisenziyalısı olmalıdır ki birbaşa öz adını yerləşdirsin. Həm də bu reklama girir. Sən alma şirəsi, sən portakal şirəsi. Qal burada. Onları yerləşdir. Depoya. Bu nədir? Bu Pepsi'dir. Bilmirəm nədir.
Kola. İşte kola yazdım. Başka koladır, bu başka kola. Aha. Bəlkə öncə kassada olan sifarişləri bıraq, amma bizim burada bir məhsulumuz qalıb, onu yerləşdirə bilmirik. Onu necə eləyə bilərik? Sən bu qutuya yerləşərsən. Əla. Nə deyir? Başa düşmədim nə deyir. Bunu yerləşdirə bilmədim. Gəl səni yerləşdirim bura. Səndən daha çox idi kassada. Hara getdi? Dayan görək bu neyinir? Qutunu aldı, aparır atmağa. Atma. Üstə bastım, daha da tez qaçdı. Of, Allah cəzanı verməsin sənin. Ambardar. İçimiz biz əziyyət edir. Sipariş verək hər şeydən 10-12 ədəd. Bir şey çıxartmalıyıq buradan. Kassiyerimiz yerləşdirsin onları ora. Biz market açaq, çünki təzəli pul lazımdır. Həmin əsnada da biz gedək 11 dollara görək nə olaraq, gətirək buraya yerləşdirək. Kassiyerimize halı olsun, artıq müştərilər yola salır. Dostlar, oyunun bu yerində biraz pul qazanım, oyunu sürətləndirəcəm ya da bu oynadığım yerləri kəsəcəm. Davam eləyirəm. Depodakı rəflər doldu, nədir? Bu yeri kəsəcəm. Keçirəm oynamağa, vaxtınızı da çox almayın, videoda çox uzanmasın. Elə isə irəli. Bura girdi. Oyuna başlamamışdan qabaq marketə uğrun girməsi heç hoş hal deyil. Biz bunları yerləşdirək yerlərinə. Demək, neynədim? Bir dənə rəf aldım. Bir dənə dondurucu aldım. Kredit götürdüm. Etdiyim işlərdən sizi tanış edeyim. 2 dənə yeni lisenziya açdım. Ne eləmişəm? Portakal suyu aldım, qazlı içəcək kola aldım, zap aldım, qazlı içəcək Sprite, elma suyu aldım, süt 6 paket aldım, qazlı içəcək turko aldım, kek aldım. Bu 6 dənəsi bir lisenziyadır. İkinci lisenziyada kek, şəkərləmə, mısır gevreği, çikolata, yoğurt. Bunları aldım, gətirdim, düzdüm, yerləşdirdim. Burada nə var əlində? Şokolad var əlində. Bir dənə mən rəf alım ki, çox gözlətmə olmasın. 46 nöqtə başlasın. Sağ olun. Gəlirəm. Atmayın yerə məhsulları. Müştərilərimizlə hər zaman əsəb olduğumuz nöqtələr olur. Tez rəfi yerləşdirək ora, çünki rəfə həqiqətən çox ehtiyacımız var. Gəl buraya. Tabac.
Sən ən axırdaydın. Səni ən axırda yerləşdirəcəm. Kasserin əlində qalıb. Sən də ondan sonra aydın. Ona görə səni də yerləşdirəm bura. Gəl hamınız. Bu etiketləri söküm. Belə olmağı daha yaxşı oldu. Yeni məhsul sifariş verməliyim. 36.20. Bir dəqiqə gözləyin. Oğru var marketimizdə. Hara getdi oğru? Ay səni şərəfsiz. Burada buna. Hara qaçırsan? Səni şərəfsiz səni. 3 dənə pendir oğru. Bu çətin zamanda. Bunlar ki bura. Pendirlər ki bura. Işığı yandır. Marketin halına bax. Yeni məhsullar sifariş verək, nədən az qalıbsa. Ağlaşacaqlar ki, o yoxdur, bu yoxdur. Bunlar gəlsin əllədik. Səndən də gəlsin əllədik. Saat 9'u keçdi. Oy hanım, siz nə qəşəng geyinmisiniz. Alsa başına daş düşsün. Pəncərələrin halına bax. Hər yer təmiz. Kasserimizi biraz sürətləndirək. Ay maşallah, alışverişi görürsünüz, daha çox eləyirlər. Marketdə məhsul artdıqca bizim müştərilərin alış-veriş hesabları da çox olur. Sürətli işdə gün yekunlaşır. Hala sizdə kartdan 73 dollar 22 sent yaxınlaşdırdınız. Aha. Mən çox çıxırdım 73.22. Teşekkürler. Bax belə, bu gün də belə yekunlaşdı. Hər şey öz yolunda, axarında. Məncə daha yaxşı yerlərə gedirik. Ümid eləyirəm bir dənə bəyənmə atın. Sevilirsiniz dəyərlilərim. Fikirlərinizi oxuyuram, yenə də deyirəm. Yorumlarınız çox önəmlidir. Diqqət eləyirəm hər şeyə. İndi mənim bir dənə buzdolabıma ehtiyacım var. Hələ ki bu qədər. Heç
İşimiz də yaxşıdır, hər şey öz qaydasındadır. Market səviyyəsinə gəldi. Oba marketdən al market səviyyəsinə çatdırdıq. Yəni belə deyim də, inciməsinlər heç biri. Buradan bütün Oba marketə, al marketə salam göndərirəm. Yəni həcm olaraq deyirəm. Yəni heç zaman bunu kiçik görmə məqsədilə demirəm. İnşallah Araz market səviyyəsinə çatdırarıq, bazar store genişliyinə çatdırarıq, ondan sonra da Bravo hipermarket səviyyələrinə çatdırarıq. Ümid eləyirəm bura kimi izləyən hər kəs məmnun qaldı, əylənə bildi, günlük rahat, xoş keçirdi. Bunun üçün daha çox əlimdən gələni eləyəcəyimə söz verirəm. Sağ olun, hələlik. Özünüzə yaxşı baxın. Sevilirsiniz.